Аня. Давайте, давайте, давайте. Ну, Я Тимошкина Алла. Родилась здесь с 47 -го года. Вот. Здесь живу уже скоро 50 лет в этом доме. Замуж вышла. На комнату квартира. Здесь была кухня. Их переделали в комнату. А в одной они живут. Три человека здесь выживут. Три человека. Четыре жили, или дед умер недавно. Там вообще туалет. Ребенок спит. Туалет закрыли. Там ребенок спит. Все. Благодаря, да. Yani yaşayışımız budu. Size onu da terdim Ben ki Tımoşkno Mariya. Bu kadar kompostroğlu меня спит. Вот этот маленький у меня спит. Мария. Yani yaşayışımız budu. Köhne evlerdi. Rus milleti de bakmıyorlar. milleti de de bakmıyorlar. Yəni ki, gördüz şəhri, həmsə bu boyda nəfər girmişik bura, yaşamaq yer də yox. Sizin müraciətləriniz hara ünvanlanmışdı? E, Niyə gəlir? Bizə icra hakimətinə, bizim Surxanı icra hakimətinə. Ərdə yazmışam, şəvai demişəm, heç kim baxmır. Heç kimə də etiraz yoxdur, baxmadığı ilə ki, get dokument zərlə. Mən elə birinci buranın var sənədi. Tam özəlləşmə deyil, biz elə şeydə də, yəni hökumət evləridir. Var özümüzün Ərzaqımdan dedik ki, dilək yo get bir yerdə dokmentual, nə bilim nə bu bunu elə. Əşə məsələnə yanaşmışam ki, mənə bir köməklik elə, imkanım yoxdur. Elə mən gəlib sənə sğaldımsa, dayın keçə deyirəm ki, ay falan kəsəl mənə kömək elə. Əsasən hansı sənətləri tə istəyirlər? Sənətlər Diləkəbranın küçəsi olsun. Buranda küçəsi yox, orderi var. Ordur yenə sənətdir də. Bu insan bunu elə bil buna qabaq alıbsa, verəndə bunu ancaq ordere veriblər. Özələşmə üçün də pul lazımdır. Ya heç kim pulsuz heç nə eləmir. Yaxşı, mənim bizdə redaksiyada olan məlumatlara görə siz bu evin sənədlər daxilində genişləndirmək istəyirsiniz. Dəhərlər daxilində olmur, çünki burada yarım torpaqdır, ona sənət vermirlər. Bir dənəki həyət ikisidir, gördünüz kimi çəkdiyiniz kimi, bir dənə otaq özümüzə, özümüzə bunu çıxmış, tikmişik, bir dəhər də olsa, beşlik və üçkəpi yığıb. İndi onun üstünə örtmək bir böyük problemdir. Nə imkan məlimək ki, nə özün bir tərəz özgücümə eləmin, nə də ki, özəl hüqumu eləminlər. Dinək bizə ait deyil bu bizə. Bəs bu kimə aiddir? Sürər olsun Kilham ki, Məliyev 200 <laughs> min manat Qəbələ rayonuna köçürdüm. Onu hər bir kəs yaşa bilər. Oradan düzəltən 100 min manat götür mənim üçün. Yəni bizim kimi kasıb bir ailəyə ailə aradı ailə bilməsə. İndi biz inanırıq ki, sizin bu müraciətdən sonra Yağıncı baxarlar. Qaz, qaz Provinzii. Təşəkkür edirəm. Ümid edirəm ki, yağıncı baxarlar. Oldu, çox sağ olun. Biz çalışarıq ki, sizin işinizin həllinə kömək edərik bəki çək çox sağ olun gəldiyinizə görə baxınıza görə minnətdaram yenə də hər halda mən belə